senden önce de yaşıyordum, senden sonra da yaşarım. Hiç düşünme tüm dünyayı, tek başına savaşırım. Türk müğənnisi Orxan Ölməz opera balet teatrının səhnəsinə çıxdı. Bir saat fonoqram oxuyan ifaçı yalnız mahnının sonlarını canlı notlarla bitirirdi. Deyəsən kiməsə nəsə sübut etmək istəyirdi. Ben sizi seviyorum, burayı biraz söyleyeceğim. Yüreğimde saklı kudretimle, hem ömürde hem ölümde. Ben seni seviyorum. Buraya dikkat. Sen sevsen de sevmesen de, gönlüme gelmesen de. Buradaki sevenlerimizle birlikte olmak benim için çok güzel, çok heyecanlıyım. Her seferinde, her konserden önce artık bu benim işim, çok heyecanlanmamam lazım diyorum ama hep çok heyecanlanıyorum. Bugün daha ayrı bir heyecan var. Onu məşhurluğu gətirən Bana Bırak mahnısının tarixçəsindən danışan Orxan elə o mahnını da burada ifa elədi. Ben zaten hep savaşırım, senden sonra da savaşırım. Hiç düşünme hayatımı, elbet bir gün uzlaşırım. Böyle sanki hani dostlarıma, arkadaşlarıma, kendi kardeşlerime şarkı söyleyecek olmanın verdiği daha tatlı bir heyecan var. Bana bırak sönürüm içimdeki yangını, bana bırak ben hallederim aşkın acısını. Qeyd edək ki, məşhur türk ifaçısını Bakıya gətirən klip çəkilişi olub. Yasa dışı mahnısını Bakıda lentə almaq qərarına gələn müğənninin tərəf müqabili isə rəqqasə Aksan olub. Bu güzəlliyi, şu manzarayı, şu doğayı ekrana yansıtmaq istədik açıqcası. Umarım güzəl bir şey çıxacaq. Sanki səndən sonra hər şey yasa dışı, hər şey illegal, hər şey suç unsuru. İlk dəfə olaraq Azərbaycanda türk müğənni gəlib və ilk dəfə olaraq bütün saç ustasından tutmuş qrimyorana qədər, yəni operator hamısı Azərbaycanlıdır. Hətta partnyor da klipdə mən Azərbaycanlıyam. Mənim yerimdə çox adamlar istəyərdi olar yəqin ki. Amma məni seçdi. Səndən sonra dünya qapqaranlıq və kocaman, sanki yangın yeri, sanki suç mahalli. Biz bir eyni səhnələrdə yoxuq bu klipdə, sadəcə xəyallar və düşüncələr. Onları bir araya gətirən isə klipə rejissorluq edən Nail Naiboğludur. Artıq bizim müğənnilərimiz əziyyət çəkib xaricdə də klip çəkdirməsinlər. Çünki əgər xaricilər gəlirsə, bizim klipmeykerlərinə gəlib, bu Azərbaycanımızın uğurudur, Azərbaycan klip bazarının uğurudur. Bu bölgədə yayınlanacaqdır, təmin ediyorum, Türkiyədə də yayınlanacaq. Bakı yenə də bir qonağını qarşılayıb yola saldı. Gələnlərlə gedənlərin sırasına Orxan Ölməz də qoşuldu. Bu il doğrudan da kimlər gəldi, kimlər getdi. Xarici ulduzlardan tutmuş, türk ulduzlarına qədər. Gizli gələn də oldu, aşkar gələn də. Ən çox kaprizləri ilə